Salam dostlar, herkes hoş gördük. Toyuqlar və Cüzələr kanalından herkesi salamlayıram. Dostlar, bir daha herkesi bu gözəl qələbə günü münasibətilə bir daha təbrik edirəm. Və bütün şəhid analarının, şəhid ailələrin qarşısında baş əyirəm. Bu qələbəmiz həmən şəhidlərin qanları bahasına yazıldı. Belə dostlar, istədim bugün bir mövzuyla sizin qarşınıza çıxım. Bugünkü mövzumuz, dəyərli izləyicilərimiz, nədir? Toyuqlarımızda və cücələrimizdə, ələ xüsus da bu soyuq fəsillərdə qulluq. Yəni, cücələrimizə və toyuqlarımızda, əsas da yumurtayan toyuqlarımızda və inkişafda olan cücələrimizin əsas qidalanması. Yəni, burada əsas səbəb nədir, hansı yemlərdən istifadə olunur, hansı yem ingredientlərinə biz müraciət edirik. İnşallah bunların hamısını hissə-hissəsini diqqətimizə çatdıracağım. Dəyərli izləyicilərimiz, bildiyiniz kimi dünən dəhşətli dərəcədə yağış yağdı. Bir çox insanların təsərrüfatı həqiqətən zərər gördü, ziyan gördü. Bütün bu zərər, ziyan, toyuqlarımızın yerinin nəm qalması, islanması, bunlar hamısı bildiyiniz kimi nəyə gətirib çıxaracaq? Təbii ki, toyuqlarımızda ciyər problemləri, pnevmoniya kimi problemlər və eyni zamanda ishal, ağ, sarı və yaxud da ki, yaşıl. İnşallah növbəti videomda mən sizlərlə eyni anda baş verən xəstəliyi, lorul desək, kıx xəstəliyi və qan, üzr istəyirəm, bağırsağın getməsini, ikisinin birgə müalicəsini hansı formada, hansı qaydada biz istifadə edirik, daha doğrusu mən öz praktikamda nə istifadə edirəm və 100% effektini görürəm, inşallah onu növbəti videomda sizlərlə paylaşacağım. Dəyərli izləyicilərimiz, mən bir balaca burada yer dəyişkənliyi apardım. Yadınızda da bu qara avstralop cücələrimiz. Bu cücələrimiz Almaniyadan gələn avstralop cücələridir. Bruder'də idi. Nisbətən böyüdükdən sonra digər hinimizə keçirtdim. Orada bir neçə həftə qulluq elədim və nəhayət artıq onlar, yəni həmin avstralop cücələrimiz maşallah olsun, çox intensiv şəkildə inkişaf getdi və nəhayətində onlar bu cür böyük yeri qazanmaqda, belə deyək də, bu cür böyük yeri qazandılar. Sual verərsinizsə, altlıq nədir? Dostlar, həmişə olduğu kimi artıq bizim avstralop cücələrimiz böyüdüyünə görə, hər bir şey qaydasında olduğuna görə artıq dəniz qumundan istifadə edirik altlıq olaraq. Ekranda gördüyünüz bizim bu avstralorpumuz, avstralorp bludur, bu bludur, digəri isə avstralorp blackdir. Artıq, dəyərli izləyicilərimiz, deməli, mən bunları, daha doğrusu bunlar mənə 2 ay, sentyabrın əvvəli gəlmiş. İndi nəzərə alsaq ki, artıq oktyabrın, noyabrın əvvəlidir, haradasa 2 aylıq, 2 ay yarımlıq cücələrimdir. Və nəhayətində artıq aralarında, bizim bu cücələrin arasında artıq banlayan və hətta fərənin üzərinə çıxa bilən bir avstralop xoruzumuz da var. Artıq aralarındadır təbii ki bunlar. Yəni bu da ondan xəbər verir ki, verdiyimiz yem, xüsusən də qarışıq yem öz effektini göstərir. Belə, dəyərli izləyicilərimiz, bu videoda çəkməkdə əsas məqsədim nədir? Əsas məqsəd odur ki, artıq bilirsiniz ki, qış mövsümünə doğru gedirik, artıq soyuqlar başlayır. Bundan sonra sizin cücələrinizdə və yaxud da ki, toyuqlarınızın verimliliyi nisbətən aşağı düşəcək. Bütün bunların qarşısının alınması üçün yemlənmədə xüsusi fikir verin. Baxın, dəyərli izləyicilərimiz, əgər artıq havalar soyuyubsa, çalışın heyvanın yemliyini, yəni ələ xüsusda yem rasyonunu daha zəngin edin. Nə qədər çox zəngin yem verərsinizsə, nə qədər daha zəngin, qarışıq yem verərsinizsə, bir o qədər də sizin cücələriniz və yaxud da ki, toyuqlarınız bir bomba kimi partlayacaqlar, sözünün əsl mənasında. O mənada yox ki, yəni partlayıb məhv olacaq, xeyr, əksinə, yəni növbəti payız mövsümünü, yaz mövsümünü çox möhtəşəm verimliliklə qarşılaşacaqsınız. Allaha şükürlər olsun, heyvanlarımızda hələ ki ciddi problem yoxdur, hər bir şey qaydasındadır.
dam şeffaf damdı, işıqlanması yerində, havalanması yerində, təmizlik yerində, hər bir şey qaydasındadır və artıq biz bu cüzələrimizə özümüzün düzəltdiyi, yəni özümün düzəltdiyi digər soya və sümyunu qarışımlı digər bir belə deyək, qarışıq yemindən istifadə edirəm. Sual ola bilər ki, bəs yaxşı Sadiq, sən bunları nə verdin ki, 2 ay ərzində bu avstralortlar maşallah olsun, boboy da olublar və bundan əlavə də artıq banlayırlar, yəni banlamağa doğru gedirlər. Aralarında 2 ya 3 səhv eləməm, səhər tezdən mən həmişə müşahidə edirəm, bunlar yeni banlamağa başlayan artıq avstralortlar var. Yəni bu da təbii ki, öz praktikamdır, mənim uğurumdur. Verdiğim yemin, yani ben onları verdiğim yem rasyonu, xüsusi yem rasyonu verdiğim yemin uğurudur ve sümyonu, elə xüsusda yağlı sümyonunun effektidir ki, bizim cüzələrimizi həm iştahasını gətizdirir və eyni zamanda inkişaflarını sürətləndirir. Belə dostlar, istədim astroloplarımı sizlərlə paylaşım. Yəni mən burada hansı yemlərdən istifadə edirəm, hansı ingredientlərdən istifadə edirəm, təbii ki, qarışıq yemdən istifadə edirəm. Bu qarışıq yemdən hansılarını, nələri istifadə edirəmsə, keçmiş videolarımda var, buyurub baxa bilərsiniz. Belə, dəyərli izləyicilərimiz, özünüzə müğayət olun, sağ olun, növbəti videoda görüşənə dək. Növbəti videoda mən sizlərlə həm 40 xəstəliyinin müalicəsi, eyni zamanda, yəni eyni anda baş verən panos xəstəliyinin qarşısı hansı dərmandan alınır, yemə qatılırmı, uduzdurulurmu, inşallah növbəti videoda mən bunu sizlərlə paylaşacağım. Sağ olun, var olun, Allaha əmanət olun.